Tikinti materialların istehsalı və satışı ilə yanaşı, Knauf şirkəti MDV məkanında ali, orta və ibtidai peşə təhsil müəssisələri ilə fəal əməkdaşlıq edir. Xüsusi də qeyd etmək lazımdır ki, Respublikamızda Knauf şirkəti və Azərbaycan Memarlıq və İnşaat Universiteti arasında 2008-ci ildən etibarən əməkdaşlıq sazişi çərçivəsində Knauf Tədris və Məsləhət Mərkəzi fəaliyyət göstərir. Burada tələbələr və inşaat sektorunda çalışanlar üçün seminarlar və praktiki məşqələlər keçirilir. Bugünkü videomuzda sizə ustalar üçün keçirilən Knauf quru inşaat qısa müddətli kurslar haqqında məlumat verəcəyik. Knauf Tədris Məsləhət Mərkəzi müasir avadanlıqla yeni tədris ləvazimatları, praktiki işlər üçün stendlər, Knauf sistemlərin nümunələrinin maketləri ilə təchiz olunub. Tədris prosesi iki hissədən ibarətdir, nəzəri və praktiki. Nəzəri hissədə əsas diqqət materialların və konstruksiyaların xüsusiyyətlərinin tətbiqinə yönəldilib. Knauf lövhələrdən istifadə etməklə daxili işləmələr, otaqlar arası ara kəsmələr, asma tavanlar, üzləmələr haqqında ətraflı məlumat verilir. Praktiki hissə iştirakçılara Knauf təlimçilər rəhbərliyi altında keçirilir. Təcrübi məşğələlər, alətlər və onlarla işləmə qaydaları ilə tanışlıq. Qlana Knauf gipsi karton lövhələr və profillərin kəsilməsi və işlənməsi, istiqamətləndirici, dayaq, tavan profillərin və gipsi karton elementlərin hazırlanması, müxtəlif tipli otaqlar arası ara kəsmələrin, deformasiya tikişlərin və asma avadanlığın quraşdırılması, müxtəlif tipli tavanların və üzləmələrin quraşdırılması, gips karton tikişlər arası haşiyələrin xüsusi üzlü suvaqlarla doldurulması, quru inşaat sahəsində peşəkar olmaq istəyirsiniz, auditoriyada oturub uzun müddət vaxt sərf etməyinizə heyfiniz gəlir, tamamilə doğrudur. Knauf kurslarına yazılın və cəmi 3 gün ərzində biliklərinizi artırın və işinizin əsl ustası olun. Kursu uğurla bitirənlər test imtihanlarının nəticələrinə əsasən Knauf sertifikatı ilə təltif olunurlar. Təlimdə əldə edilən biliklər sizə əmək bazarında öz bacarığınızı, rəqabət gücünüzü artırmağa imkan yaradacaq. Bu kurslarda bəzi şeylər öyrəndik. Baxmayaraq ki, biz fərdi işlərdə məşğul olanda bəzi şeylər var ki, onları düzgün qayda eləmirdik. Ancaq burada gəldim, baxdım ki, həqiqətən də bizim başqa işlərdə işləyəndə heç saydığımız işlər, ancaq həqiqətdə biz düzgün iş görməmişik. Bu kurs bizə inkişaf eləməyi, gələcəkdə daha nailiyyət əldə eləməyi, düzgün iş görməyi bizə öyrətdi. Həqiqətən biz bu şirkətdə minnətdarlığımızı bildiririk. Çox gözəl, çox belə bilmədiyim şeylər öyrəndim burada həqiqətən. Çox faydalı şeylər gördüm, yəni çox gözəl dərslər keçdi. Hər şeyi başa saldı, bütün xırdalıqlar, zatları, yəni çox şeylər götürdük burada. Və təcrübənə də demək olar ki, yəni ged-gedə adam artırır, hər şeyi başa düşür, dərk eləyir. Minnətdaram. Kurslar mənə bilimi artırdı, bilmədiyim şeyləri öyrəndim. Knauf kurslarında biz çox şeylər öyrəndik. Alçıqların düzgün birləşmələri, düzgün profillər qaydasını necə atılmalıdır, hansı santılarda. Sabah haradasa bir başqa bir tikintidə bizdən Knauf standartlara uyğun alçıqların tikilişini istəsələr, bəli, tövsiyə olmalıdır bütün ustalara ki, həmin kurslardan keçsinlər, öyrənsinlər ki, biz də onlardan tələb edəndə onlar bizə düzgün talanı ya divar ara kəsmədən düzgün qaydalarda yığılmasın, bizə tədbir versinlər.